Mindiisler müalicəsi olmayan xəstəliklə mübarizə aparır. Hər gün nəfəsi dayanana qədər. Üz Öz üzmə deyirəm. Bunun bir sonu olmalıdır. Mən artıq nəfəs ala bilmirəm. Mindi də sistik fibroz xəstəliyi var. Həkimlərin müalicəsini tapmağa çalışdığı bu ölümcül xəstəlik irsidir. ABŞ-da hər il təxminən 30 min uşaq və böyük bu xəstəliklə mübarizə aparır. Bu insanlar orta hesabla cəmi 30 il yaşayırlar. Arizona ştatında alimlər yeni texnologiyanın köməyi ilə bu xəstəliyin qarşısını almaq və onun müalicəsinin təkmilləşməsinin yollarını araşdırır. 28 yaşlı mindisilər üçün təmiz havada olmaq təhlükəlidir. Mindi müxtəlif simptomlarla tez-tez xəstəxanaya aparılır. Mən ağciyərimin vəziyyətindən aslı olaraq xəstəxanada 23 günlə 55 gün arasında qalmalı oluram. Bad, Xəstəliyə orqanizmdə kimyəvi maddələr mübadiləsinin pozulması və bunun nəticəsində bəlğəmin çoxalması səbəb olur. Bu isə ağciyər yollarını tutur. RX-sindir, həkimdir. Bu xəstələrin ağciyərələrində hüceyrələrdə xloridlərin sayı kifayət qədər olmur. Bu isə ağciyərin qurumasına gətirib çıxarır. Lungs. Bu halı nəzarət etmək üçün nəfəs yollarının təmizlənməsi proseduru tətbiq edilir. Xəstəyə narkoz verilir. Ağciyərə boru vasitəsilə xüsusi maye buraxılır. Sonra həmin maye oradan çıxarılıb təhlil edilir. İndi Arizona Universitetində əczaçılar və tibbi mütəxəssislər yeni test üzərində işləyir. Bu test xəstənin nəfəsini tənzimləməklə ağciyərin nəmliyini və ya quruluğunu yoxlamağa imkan verəcək. Məqsəd daha yüngül test vasitəsi ilə sistik fibroza daha yaxşı nəzarət etməkdir. Mindi sistik fibrozun qarşısını ala bilməyəcəyini bilir, amma bu gənc qadın təslim olmaq istəmir. Paçardığım qədər mübarizə aparacağam, yaşamaq uğrunda vuruşacağam. Vaşinqtondan Bəxtiyar Zamanov, Amerikanın səsi.